Kinonu sevən, onun bugünü ilə maraqlanan hər kəsi verilişimizdə xoş gördük. Biri var idi, biri yox idi. Yox, təbii ki, sizə bugün nağıl danışmaq fikrində deyiləm. Sadəcə yeni, Nazlı adlı nağılvari romantik komediya məhz bu məşhur kəlmələrlə başlayır. Nazlı haqqında filmin ssenari müəllifi və rejissoru Rəhman Rafiqoğlu ətraflı danışacaq. Nazlı, sən düz başa düşmədin. Biz uşaqlıqdan bir yerdə bölmüşük. Nazlı, birincə baxışla sən mənə baxdın. Mən pas, səni ərə verirəm. Əvvəlcə bunu azdıraq, sonra da həmişəki kimi. Okay. Parazit. Azər bizi söyrü. O ayaqqabıları mən sənin başıma keçirdərəm. Nəyə aparmıram ki? Quliyevi silə bilərsən. Ca mirassız. Yox, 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 yox. Var dövlət seçir olmaz. Baxma ağradıma da. Bunlar hamısı brend, niyə brend? Mən dedim it toçka. Beləliklə kino bugünün qonağı rejissor Rəhman Rafiqoğludur. Xoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Öncə sizi təbrik etmək istəyərdim. Filmin efirə çıxması münasibəti ilə. Uğurlu olsun, çox davamlı olsun. Maraqlı olardı ki, film necə ərsiyə gəlib. Bildiyim qədər siz öncə müxtəlif klipləri, seriallara rejissorluq etmisiniz və birdən-birə böyük tam metrajlı film həvalə olunubdur sizə. Tarixçəsi maraqlı olardı. Öncədən Aliya Novruzova ideya müəllifi mənə belə bir ideya verib ki, Qrim qardaşların əsasında Kral Drazda Barot nağılı. Mən düşündüm ki, yaxşı fikirdir və mənim so-avtorum Tural Fitadla oturduq və başladıq yazmağa bu ssenarini. Ssenari yazmağa arası bir yarım il yazmışıq ssenarini. Çətin idi. Sonra da başladıq hazırlıq prosesinə. 3 ay haradasa hazırlıq prosesi idi. Aktyor seçimi idi. 3 aydan sonra başladıq kinoya çəkmək. Ümumiyyətlə kino haradasa 1 ilə yaxın vaxt apardı. Bundan qabaq mən həm sənədli filmləri çəkirdim, həm böyük serialları çəkirdim. 600 saatlıq filmim var, qısa metrajlı filmlərim var. Və bu qədər, bu vaxta qədər mən yəqin fikirləşirdim ki, mən hazır deyiləm tam metrajlı bir kinoya addım atım bu vaxta qədər. Amma hər halda arzunuz var idi bir tam metrajlı film sözsüz çəkmək. Sözsüz ki, var idi. Hər bir rejissor istəyərdi ki, onun tam metrajlı kinosu olsun. Və 2016-cı ildə mən elə düşündüm ki, mən artıq hazıram böyük filmə və başladıq çəkilişə. Rəhman, siz deyirsiniz ki, hər bir rejissorun təbii ki, siz deməsəz də bu belədir, tam metrajlı film çəkmək arzusudur. Hər hansı bir fikriniz var idi mi ki, məhz mütləq romantik komediya çəkəcəm, yoxsa digər janrda olacaq, yoxsa bu da məhz arzunuz idi ki, filmi romantik komediya janrında təqdim edəsiniz? Əslində, mən həmişə dramatik janrda işləyirdim. Heç vaxt komediya janrında işləməmişəm. Elə bir ki, üslubum tək drama idi. Amma bu ssenariyə addım atandan sonra mən başa düşdüm ki, komediya janrı kimi çətin janr yoxdur. Çox çətin bir şeydir. Ağlamaq, insanı ağlatmaq çox asandır, güldürmək çətindir. Siz bayaq qeyd etdiniz və bir daha xatırlatmaq istərdim ki, tamaşaçılara filminiz məşhur Qrim qardaşlarının yenə də məşhur nağılı Drozborod kralı əsasında ekranlaşdırılıb. Mən özüm də çox sevirdim o nağılı, itiraf edim ki. Bəziləri isə deyir ki, bu filminiz Şekspirin inadkarın ram edilməsinə də bənziyir. Amma nağıl da, Şekspirin həmin o əsəri də
Motiv eynidir, yəni sujet eynidir. Maraqlı olardı ki, sujet haqqında siz özünüz də deyərdiniz. Həqiqətən mi Shakespeare'dən də götürülübdür, yoxsa sırf senari məhz Grimm qardaşlarının nağılı üzərində qurulubdur? Deyə bilərik ki, oxşayırlar. Həm Shakespeare'lə sujetimiz oxşayır. Nədir? Nazlı, atasının sözünə qulaq asmayan, şıltaq bir qızdır. Nazlının anası vəfat edir və atası onun üçün hər bir şey eləyir. Hər köyün böyüyür. Çox hər köyün bir. Qız da heç kimin sözünə qulaq asmayır. Atası qərar gəlir ki, bu şıltaqlığa son qoysun və qızı ərə versin. Və birinci qarşına çıxan bir fəhləyə onu ərə verir. Həmin fəhlə də Şamaxı Avaxıl kəndində yaşayır və qızı aparır ora. Şəhər həyatına alışan Nazlı kənd həyatında çox çətinlik çəkir. Bizim məqsədimiz o idi ki, bir bizim cavanlarımıza görsədək ki, belə olmaq düzgün deyil. Və məncə bizdə alındı, mənim fikrimcə, mən bu filmlə nəyi çatırmaq istəyirəm ki, heç kim Nazlı kimi olmasın. Çəkiliş heyəti barədə maraqlı olardı, Rəhman, bilmək. Xüsusi kasting təşkil olunmuşdu mu? Əlbəttə, kasting olmuşdu və çox çətin bir seçim məsələsi çox çətin idi. İsmail obrazı canlandıran Ülviyə Həsənli gəlmişdi tamam başqa rola, Jean-Paul'un roluna və mən bunu görəndə dedim ki, Jean-Paul belə olmamalıdır. Oturduq, fikirləşdik, birdən-birə mən düşündüm və dedim ki, bir dəqiqə gəlin Ülviyin saçını açaq. Ülviyin saçını açdılar, mən baxdım, düşündüm, dedim ki, mən İsmailı tapdım, İsmail budur. Halbuki, bildiyim qədər siz öz dostunuzu çəkmək istəyiniz başa. Mən Tamirlanı çəkmək istəyim və onun üçün yazırdım həmin ssenarini. Və Tamirlan gəldi və onda heç nə alınmadı. Təəssüflər olsun. Amma yenə də qeyd edeyim ki, Ülvi Həsənli kimi cavan bir, möhtəşəm bir aktor özüm üçün tapmışam. Rəhman, baş qəhrəmanlardan biri Ülvi Həsənli müsahibə veribdi və film haqqında təəssüratlarını bölüşüb. Gəlin birlikdə izləyək. Nazlı mənim çəkildiyim ilk baş rol aldığım film idi. Bu film Rəhman Rafiqoğlu birinci dəfə bu filmə mənə çağıranda əvvəlcə başqa bir rola çağırmışdı. Orada Jean-Paul rolu var idi. Nazlının, yəni baş rol ifaçısının dostu idi. Jean-Paul rolunu yəni oxudum, video prob elədik. Bəyənildi, amma Rəhman tam istədiyi deyil idi. Qalmışdı sorğu-sual eləyirdi. Elə təsadüfən orada mən dayanmışdım onlar söhbət eləyəndə. Saçlarımı düzəldirdim güzgün qabağında. Birdən Rəhman dedi ki, stop, bir də mənə bax. Mən özüm də qorxdum onda. Dedim, görsən nə olub. Fırlandım dedi, bir də saçlarımı yığa bilərik, düzləşdirək yəni nəsə. Qrimyoru çağırdılar, saçlarımı düzləşdirdilər, yığdılar. Dedi, mənim baş rol var bizdə, İsmail rolu. Onda elə mən bilmirdim ssenari nədən ibarətdir. Sadəcə video probaya gəlmişdim. Dedi, İsmail rolu var bizdə baş rol. Məncə sən ona daha yarayırsan bizdə. Amma Jean-Paul rolu çox xoşuma gəlmişdi. Çünki mənim istədiyim obraz idi, istədiyim xarakterlərdən biri idi. Maraqlı idi. Yəni, maraqlı xarakter idi. İsmail roluna da oturdum, hazırlaşdım. Bir 10 dəqiqə oxudum. Video proba elədi. Rəhman dedi ki, İsmail. Oy. Abala. Oy. Bir dəqiqə bura gəl. Mən? Mən nə? Bəli. Aslan. Neynəmişəm ki? O başın kimi içi boşları qoy yerə. Salam. Salam, salam. Uzatma. Məni tanıyırsan? Nə yalan deyim, yox. Mən sənin müdürünəm, bu da sənin müdüründür. Nə vaxt işə başlamısan? 9.22-də. Amma Allah haqqım, əlim, profka ediyəmə görə gedir. Əşə, onu soruşmuram, ey səndən. Deyirəm, nə vaxtdan burada işləyirsən? Hə, elə. Haradasa ay yarım olar. Adın nədir sənin? İsmail. Kimsə deyə bilər, burada nə baş verir? Bax, bu gördüyün qız mənim nazlı qızımdır, yeganə qızımdır. Sənin burada gördüyün hər şeyi mən ona vəsiyyət eləmişəm. Əgər sən ona evlənsən, ondan əsl karaleva eləsən... O nə danışır? Başı xarab olur. Şıltaq karaleva yox, ha. Əsl karaleva. Onda bütün bunlar tək onun yox. Hər ikinizin olacaq. Üstəlik, sən də bizi ilə şərik olursan. Küllü miqdarda pul, nələr, nələr, hamısı sizin olacaq. Bu fəhli kimdir? Mən bugündən hamıya deyərəm ki, öz nazlı qızımı bu qoçaq oğlana ərə verir. Yox, əgər mənim nazlı qızım
razı olmasa, onda onun heç nəyi olmayacaq, qalacaq mirassız. Sən də hər gün saat 9-da bir əlində lapatka, bir əlində vedrə. İşiyi davam elətdirəcəksən. Bu nə zarafatdır? Aslan əmi deyin də. Sö, reşeno. Qızım, təbrik eləyirəm. Allah xoşbəxt eləsin, oğullu qızda olasız və s. və ilaxır. Təbriklər. Başım çıxmadı, pop. Aslan əmi, hara gedirsiniz? Baxmayaraq ki, bizdə xalq artistləri oynayırdılar, bizim cavan aktyorlarımız heç də onlardan geri qalmırdı. Məharətdə aktyorluq. Onlardan geri qalmırdı. Baş rollarda Ülvi Həsənli, Xumar Səlimova, Qorqud Cafarla yanaşı xalq artistləri Rəsim Balayev, Fuad Poladov, Arif Quliyev, əməkdar artistlər Mehriban Xallarova, Naidə Orucuva, Fərid Əliyev. Rəsim Balayevdan istərdim danışasınız. Bildiyim qədər siz Arzu Rzayevi çəkməli idiniz bu rola, sonra fikrinizi dəyişdiniz. Rəsim Balayev, tamaşaçılara xatırladaq ki, filmdə baş obrazı ifa edən Nazlının atasını oynayır. Şamilin obrazını mən dostum Arzu Rzayevi çağırmışdım. Məncə Arzu Rzayevdə hər şey alınırdı. Nəsə oldu, nəsə oldu. Biz oturmuşduq, söhbət edirdik və kimsə mənə yadıma gəlmir. Kimsə mənə deyib ki, bəs, bəlkə tanıdım əliyə, Rəsim Balayev. Rişino, kifayətdir. Bəsdir də. Yaxşı. Mən pas. Səni ərə verirəm. Qoy bundan sonra o sənə dözsün. Lazım gəlsə döysün. Lazım gəlsə acılasın. Sənin şıltaqlıqlarına səbr eləsin. Bəsdir də, kifayətdir. Mən yorulmuşam axı. İyi, papa. Sən mənim yerimə necə qərar verə bilərsən, ey? Niyə? Çünki mən sənin atanam. Mən dedim, it toçka. Suallar izləşin. Mən bir siyahı hazırlamışam. Sənin gələcək potensial həyat yoldaşın bu siyahının içində olan oğlanlardan biridir. Hamısı layiqlidir. O... Burada bir batalyondur ki, o yaxşı potensiallı oğlanlardan. A, bu Quliyev ağabala da yaxşı ələdəndi. Quliyevi silə bilərsən. Sabah hazır ol. Yaradıcı heyətdən danışmaq istəyirəm. Neçə ildir, yəqin harası bir 7 ildir, mənim dostum, quruluşçu operator Əli Sultanov, biz bir yerdə işləyirdik. Başlamışdıq o vaxtları, rəhmətli Anar Məmmədxanov, mənim dostum, Ultra Production kimi bir kampaniya açmışdı və məni çağırdı ora. Mən getdim və orada Əli ilə tanış olduq, sonradan dost olduq və mən həmişə deyirdim ki, quruluşçu operator nə deməkdir? Mən deyirdim ki, mənim gözlərim çox pis görür, mənfi 6-dır. Və mən həmişə Əliyə deyirəm ki, Əli, sən mənim gözlərimsən. Baxa, səhv buraxsan sənlikdir. Və həqiqətən Əli mənim gözlərimdir hər yerdə. Ümumiyyətlə, operator işi çox böyük sənətdir, çox çətin sənətdir. Və ona görə mən Əli Sultanov çox sağ ol demək istəyirəm ki, həmişə mənim yanımda olur. Murad Məhrəmliyə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Sağ olsun ki, bizə kömək elədi ki, biz bu kino ümumiyyətlə ərsiyə gətirə bildik. İkinci rejissorum Emin Qasımov, sağ olsun, çox güclü sənətkardır. Ümumiyyətlə, bizim heyətimiz çox gözəl idi. Rəsim Balayevdən danışdıq. Fuad Polad, filmdə onu görəndə bir qədər təəccübləndim. Necə razı sala bildiniz? Mən biləm, Fuad müəllim heç vaxt komediyada çəkilməyib və mənim üçün çox maraqlı idi ki, axırda Fuad müəllim dedi ki, hə, mən razıyam. Harası iki həftədən sonra Fuad müəllim dedi ki, mən sınarı oxudum, mənim çox xoşuma gəldi, mən razıyam. Fuad Poladov Nazlının qaynatası obrazındadır. Həm də orada belə bir moment var, epizod var, maraqlı epizod var. Harada iki güclü biznesmen, Rəsim Balayev və Fuad Poladov oturublar qayıqda və güya ki, balıq tuturlar. Sonra kran qalxanda biz görürük ki, adi bir baseyindir, cəmat orada üzür, bunlar da kostümdə oturublar, güya ki, balıq tuturlar. Maraqlı epizodlar çox idi.
Fuad müəllimlə mənim üçün işləmək çox rahat idi. Həddindən artıq rahat idi. Fuad müəllim məni çox başa düşürdü. Və mən sizə deyim ki, elə bil ki, Fuad müəllimlə mənim problemim ümumiyyətlə olmayıb. Ki, mən nəyisə başa salım, ki, nəsə onda alınmaz, güclü sənətkardır. Ayşə xami, sən bu uşaqları tanımırsan. Onlardan bir söz alınca adamın canı çıxır. Nə deyim valla? Mən bu işə ancaq sevinirəm. Ay, sağ ol. Mənim üçün çox yaxşı olar ki, yaxın dostumla həm də quda olaraq. Bundan sonra biz dost yox, iş partneri yox, böyük bir ailə olarıq. Elədir. Məni sadəcə bir iş narahat eləyir. Birdən Nazlı razı olmasa? Siz Nazlını yaxşı tanıyırsınız. Onun xasiyyətinə, daha doğrusu xasiyyətsizliyinə bələdsiz. Nazlı razı olacaq. Biraz çətin ola bilər. Sən o məsələni bizə həval elə. Planlı şəkildə hər şeyi həll edərik. Allah balalarımızı xoşbəxt eləsin. Amin. Bu filmdə mənim üçün ən böyük üstünlük mənim özüm üçün, necə deyərlər, fəxr kimi mənim üçün oldu ki, bu filmdə mən böyük sənətkarlarımızla tərəf müqabilə oldum. Hansı ki, mən o sənətkarlara efirdən baxırdım, uşaqlıqdan biz onlara pərəstiş eləyə-eləyə böyümüşdük, onlardan çox şey öyrənmişdik. Rasim Balayev, Fuad Poladov, Mehriban Xanlarova, Arif Quliyev, Nayda Orucova, Xatirə xanım, Mahmud Məhərrəmov. Məncə, film özü də uğurlu bir film oldu, çünki filmin ümumi heyəti professional heyəti idi, senarisi professional senari idi. Mənim ən sevindiyim bir şey oldu ki, bizim filmin premierasında sənət adamları iştirak elədi. Sağ olsunlar, gəlmişdi ora, rejissorlarımız gəlmişdi, senaristlərimiz gəlmişdi, filmlə məşğul olan insanlar səhvimizi də dedilər bizə, düzümüzü də dedilər, çox maraqlı oldu. Yəni, bu mənim üçün, necə deyərlər, fəxr ediləsi bir şey idi ki, mən sənət adamların qarşısında çıxış elədim, premieramızda üzü ağ da çıxdıq. Filmdə daha bir maraqlı obraz, ekstravagant rəssam Jean-Paul'un obrazıdır. Qorqud Cəfər çəkilibdir bu rolda. Bəli, bəli. Onun haqqında istərdim, biraz danışasın. Çox istedadlı aktyordur, yaxşı sənətkardır. Baxmayaraq ki, mən bilən kino məktəbi bitirməyib. Qorqudu biz elə dəyişdirmişik ki, heç Qorqudun anası onu tanımayıb kinoda. Ki, ay oğlum, bu sənsən mi? Nazlı. Yadında saxla. Bəzən oğlanla qızın dostluğu daha möhkəm olur. Doğrudan fikirləşsən? Hı-hı. Əlbəttə. Sən mədə görüm o nə işlə məşğul olur, kimdir ki? Çox istedadlı rəssamdır. Adı Jean Poladdır, amma hər kəsə deyir ki, mənə Jean Paul deyin. Jean Paul? Amma biraz bir təhərdir də, yəni... O işlə, sənət adamları onsuz da hamısı bir təhər olur. Bir okka çıxartsa narahat olma yəni. Don't worry my dear. He's an artist. No problem. Okay. Nazlı'dan bitersen sen. Ba, genç kızı gelmişsin. Yok hele kentteyim. Ne oldu? Bestirdin, kasıbdılar, wifi'ları yoktu. Nə göz qoşan danışırsan? Yoxsa kifirənin yanındadır? Buradayam, salam. Alo, sən, mən... internet... Sənə dedim o, biraz stranlı içilərik. Belə stranlı olur. Başım əndə yaxşı işdirir. Gördün necə çıxdı vəziyyətdən? Filmin ssenarisini yazanda siz İsmailın dayısı obrazını məhz xalq artisti Mahmud Məhərrəmov üçün nəzərdə tutmuşdunuz. Amma sonra fikrinizi... Sahildə gəlin üçün görüşək. Və yaxşı oldu ki, yadıma sala bildim.
isim başını tülkün məsəli əməlli eləyib. Dəmirdir də şey. Maşın deyil ki. Aqsaqqal, salam. Salam, gəlin bacı. Neynirsiniz? Atamın yadigarını düzəldirəm. Hı, nə oldu ki? Əşi heç nə. İşinə pul düşüb. Pul? Ba bura. Pul lazımdı, pul. Aa, xarab olub. Hə. Nə qədər pul lazımdı ki, tam hazır olsun? Kardan 70 manat, dinamo 50 manat, Lushiso 100 manat, Moskarovka 300 manat, İtogo 800 manat. 700 de besti. Şamule demişken, yavuncuk. Okey. Oh hay. Əslində, bəlkə də rejissora belə bir sual vermək düzgün olmazdı. Çünki bir qədər qeyri-obyektiv səslənəcəkdi. Amma maraqlıdır. Qani oldunuzmu? Ərsəyə gətirdiniz işdən. Yox. Yox. Zənnimcə, rejissor öz işi ilə razıdırsa, artıq o rejissorlu, bacam. Federico Fellini də öyləm. Təəssüflər olsun. Davamlı olacaqmı işiniz? Yəni, tam metrajlı filmlər yenə çəkmək fikrindəsiniz? İnşallah. Artıq başlamışıq yazmağa. Maraqlı bir komediya yazırıq. Yenə komediyadır. Maraqlı bir şeydir. Məncə yaxşı alınacaq, maraqlı alınacaq. Və hətta mən artıq bilirəm mən kimi çəkəcəyəm. Hələli sir olaraq qalsın. Bir də mənim bir əsərim var. Harası 5 ildir mən arzulayıram. Onu ərsəyə gətirim. Öl və diril. Dramadır, çox çətin bir şeydir. Amma yenə də fikirləşirəm ki, hələ tezdir. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə və maraqlı söhbətə görə və sizə yeni yaradıcılıq uğurları arzu edirəm. Siz sağ olun, çox sağ olun, təşəkkürlər. Çox sağ olun.